Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramov BMT Baş Assambleyasının sədri Abdullah Şahidlə görüşüb. Görüşdə Azərbaycanın BMT çərçivəsində fəaliyyəti, beynəlxalq təşkilatların ixtisaslaşmış qurumları ilə əməkdaşlıq əlaqələri, gələcək fəaliyyət istiqamətləri, gənclərlə iş İqlim dəyişikliyi, gender bərabərliyi və digər mövzular ətrafında fikir mübadiləsi aparılıb. Ceyhun Bayramov BMT Baş Assambleyası sədrlərinin Azərbaycana səfərinin artıq bir ənənəyə çevrildiyini qeyd edib. Nazir növbətə səfərin Azərbaycanın BMT üzvlüyünün 30-cu il dövrünə təsadüf etdiyini xüsusi vurğulayıb. Ceyhun Bayramov Baş Assambleya sədrinə işğaldan azad olunan ərazilərdə aparılan bərpa və quruculuq işləri, minələrin təmizlənməsi, Ermənistanla münasibətlərin normalaşdırılması istiqamətində Azərbaycan tərəfindən atılan addımlar barədə məlumat vətərlib. Nazir bölgədə sülh və sabitliyin təmin edilməsi üçün bütün vacib istiqamətlər üzrə sülh müqaviləsinin imzalanması, sərhədlərin delimitasiyası, kommunikasiyaların açılması və digər məsələlərdə Azərbaycanın səylərini davam etdirəcəyini bildirib. BMT Baş Assambleyası prezidenti Abdullah Şahid Azərbaycanın BMT-nin ən fəal üzv ölkələrindən biri olduğunu qeyd edib və BMT üzvlüyünün 30 illiyi münasibəti ilə təbriklərini səsləndirib. O, Azərbaycanın qoşulmama hərəkətinə sədirliyini təqdir edib. Assambleya sədri Çox tərəfliliyi üzrə liderliyinə görə Azərbaycan prezidenti İlham Əliyev təşəkkürünü də ifadə edib. Dövlət başçısının COVID-19 pandemiyasına qarşı irəli sürdüyü qlobal əhəmiyyətli təşəbbüsləri yüksək qiymətləndirib.